Biri pislik etmiş olsa da sənə, sən yaxşılıq etsən bir özgəsinə. Onu da, bunu da yad etmə əsla, dilini hər zaman yamandan saxla. Nizami Gəncəvini xatırladıqsa, deməli yenidən elə Gəncədəyik. Yaxşı ki varsan proqramı sizi Gəncədən salamlayır. Hər vaxtınız xeyir. Bu həftə çəkəcəyimiz qəhrəman sözsüz ki Gəncədədir. Onun həyat hekayəsini elə gəlin bərabər şəkildə dinləyək və izləyək. Sənə heyran olmuşam, ayaman, ayaman can alansam, sənə qurban olmuşam. Qara göz, ala göz, göy göz gözəlim, Azərbaycan gözəlim. Qara göz, ala göz, göy göz gözəlim, Azərbaycan gözəlim. Salam aleyküm. Salam aleyküm. Gəlmək olar. Buyurun, hoş gəlmişsiniz. Həmişə siz çox sağ olun. Rəvana gəlin mənzilində. Bəli, düz gəlmişik. Bəli, bəli. Rəvana nə isə? Atası. Atası? Bəli, atası. Mən elə biləm qardaşıdır. Sən nə yaxşı belə cavansan? Neçə yaşın var? 39. 39? Bəli. Onda tez ailə qurmuşsan. Bəli. Elə yaxşı eləmişsən. Keçək səni. Çox sağ olun. Buyurun, buyurun, hoş gəlmişsiniz. İcazə verirsiniz də keçək. Bəli, bəli. Buyurun, ev yəsi birinci evə. Buyurun. Keçsə daha yaxşı olar. Xoş gününüzə gələk. Heç adınızı soruşmadım, adınız nədir? Adım Yusif. Yusif, elə bir azı həyəcanlısan. Biraz var. Niyə? Burada elə gözəl insanları görürəm ki. Salam, necəsiz? Çox sağ olun, minnətdaram, təşəkkür edirəm. Sizi tanıyam. Mən Rəvanə balanın müəllimiyəm. Musiqi müəllimi? Bəli, bəli. Səs xanəndə müəllimiyəm. Və bu ailə ilə də neçə ilərdir ki, dostluq edirəm, çox yaxınıq. Biz də dost olduq. Təşəkkür edirəm. Bizim əlini buraxmırıq. Əlbəttə, əlbəttə, əlbəttə. Sizlər də salamlayırıq, xoş gördük, xoş gəlmişsiniz. Bizim gözəl gəncəmizə hər zaman sizi xoş günlərdə görək inşallah. Biz onsuz da sizi tanıyırıq. Həmşə efirlərdən tanıyırıq. Böyük hörmətimiz var. Gözəl sevinçlə izləyirik sizi. Və bu gün də görməyimi olduqca çox şad oldum, məmnunluq hissi keçirdim. Təşəkkür edirəm. Adınızı bilmək istəyir. Keçək bizim qəhrəmanımızın yanına, əsas qəhrəmanımız. Biz qəhrəmanımızı çəkməyə gəlmişik. Qəhrəmanımız, oradan hiss edirəm ki, bir balaca həyəcan var. Nə olub sənə, Rəvanə? Biz Bakıdan gəlmişik Rəvanə çəkməyə. Elə mən də belə oturum, Rəvanə ilə tam səmimi söhbət edeyim. Necəsən? Yaxşım. Niyə həyəcanlısan? Sizi gördüm deyə mən həyəcanlandım. Səni verənə şükür. Məni görəndə həyəcanlanma. Mən elə də yaxşı adam deyiləm. Yaxşı, gəl bir bağız elə həyəcanımız keçsin. Biz də əyləşək, proqramımız öz axarıyla davam edəcək. Rəvanə, Zaur müəllim də buradadır. Səni bəlkə bir az daha yaxından tanıyaq. Rəvanə nə işlə məşğuldur? Zaur müəllim niyə buradadır? Yusuf bildik, Yusuf heç atadır, burada olmalıdır. Amma Zaur niyə buradadır? Bir balaca özüm bir az deyib görürəm ki, Rəvanı həyəcandan çıxsam. Yenə həyəcanımız var. Zaur müəllimə də çox təşəkkür edirəm ki, mənim üzərimdə çalışır. Zaur müəllim, siz harada çalışırsınız Gəncədə musiqi məktəbi olaraq? Bəli, bəli. Gəncə şəhərində Uşaq İncə Sənət Məktəbinin xanəndə müəllimiyəm. Rəvanə bala ilk gələn günündən mən onda qabiliyyəti hiss eləmişəm. Həqiqətən, yəni bu uşaqda talant çox böyükdür, sadəcə müəyyən bilirsiniz də qüsurlara görə. Yəni, örgənliyini tam şəkildə çatdıra bilmir. Ancaq haradasa 3 ildir də, səhv eləmirəmsə 3-cü sinifdir Rəvanə. Bizim məktəbdə bizim tələbəmizdir, şagirddir. Bir gün belə olsun, bu uşağın mən dərsə həvəssiz gəldiyini görməmişəm. İnanın səmimiyyətimə. Birbaşa gəlir musiqi məktəbinə? Bəli, birbaşa gəlir valideynlərinlə musiqi məktəbinə. Musiqi məktəbinə gələndə
gözlərinin içi gülür. Çünki çox xoşlayır oxumağı, ipa eləməyi, qulaq asmağı, dinləməyi. Mən inanıram ki, bu uşaq gələcəkdə daha yaxşı oxuya bilər həqiqətən də. Yəni, yaxşı bir ifaçı ola bilər. Yusuf bəy, çətin olmur sizə həm işləmək, həm rəvanəni musiqə aparıb gətirmək? Məktəbdə oxuyur, məktəbə gedir yoxsa? Bəli, məktəbə də gedir, 7-ci sinifə. Sözün açığı, mən günüm işdə keçirdim, mən səhər gedib gecə gələn adamım. Burada yük düşür mənim xanımın üzərinə. Elə mən də xanıma yəni təşəkkür edirəm ki, çox sağ olsun, var olsun. Bax, mənim qızımla, bax, belə çalışır, həmişə ona dəstəkdir, həmişə yanındadır. Allah canını sağ eləsin. Bəlkə də xanımınız orada durub, elə xanımdan bir əsəf edir. Gəlin, gəlin bura. Niyə gəlmirsiniz? Gəlin, görün, gəl, anam, gəl, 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 gəl. Nə oldu, bir balaca ilə bir? Həyəcandandın yoxsa kövrəldin? Həyəcandandım. Niyə həyəcandandın? Dün nə gözəl balamız var. Rəvanə sənə. Rəvanənin anasına qarşı o qədər, atasına qarşı, ailəsinə qarşı o qədər gözəl sevgisi var ki, dəyərli sevgisi var ki, yəni anası danışıb bir bacı həyəcanlananda Rəvanə kövrəldi. Səndən mahnı oxuyacaq, hələ bizim bir sevilən müğənnimiz var ki, o da yoldadır, birazdan çatacaq. Səndən bir sən nə qədər mahnılar oxuyacaq biz? Müəllimimiz də buradadır, müəllimimiz də oxuyacaq. Hələ bəlkə Yusuf da oxudu. Mən sizin adınızı bilmək istəyərdim. Ruziya. Hər dəfə biz çəkdiyimiz insanlar deyir ki, biz övladımızı evdə saxlamamışıq, aparmışıq məktəbə də, hətta musiqi məktəbinə, hətta rəsim dərsinə gedənlər olub, rəssamlığa gedən olub və başqa-başqa işləm məşğul olunub. Hər zaman deyir, insanlar arasında istəmişi övladımız olsun. İstəmişəm ki, Rəvanə ancaq addımlarından, öz addımlarından o məktəbə geçsin, gəlsin. Adi bir uşaqlar kimi istəmişəm ki, geçsin, gəlsin. O, məktəbə gedəndə o qədər həvəslə gedibdi ki, yəni, Zahar müəllimin dərsi olan müddəti Rəvanə çox belə gecəni yatmır ki, səhər dərsdir, biz dərsə gedəcəyik, saat neçədən durur ki, mama, biz dərsə getmirik, deyirəm ki, hazırlaşım, aparacam səni Zahar müəllimin dərsinə. Çox həvəslə yəni gedir bu insan. Zahar müəllim deyəndə üzü gülürük. Çox. Bəs sinif yoldaşlarının münasibəti? Sinif yoldaşlarının münasibətləri Rəvaniyə qarşı çox yaxşıdır. Zahar müəllim, neçə tələbəniz var, şagiriniz var? Maşallah, maşallah bir 8 nəfər, 9 nəfər tələbəm var. 9 nəfər, onlardan da biri Rəvanə balamızdır. Rəvanə ilk musiqi məktəbinə gələn günündən musiqiyə həqiqətən çox böyük həvəsi var. Bu həvəs əslində, yəni, belə deyərdim ki, musiqi məktəbinə gəlməmişdən qabaq da var idi ki, bu valideynlər gətiriblər. Azərbaycanın sevilən müğənnisi Rəvanədən möhtəşəm bir canlı ifa gəlir. Biz də onun yanında trio olaraq nəyəsə oxuyacaq da. Amma nə oxuyacaq, indi baxaq. Görək Zahar müəllim sizi, getdik.
ay xanım, gülə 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 al canım, gülə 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 ay xanım, gülə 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 al canım. Öpşeler küsü boynun eğende, çekti şimen çemende şirkenende. Güle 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 ay hanım, güle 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 al canım. Güle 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 ay hanım, güle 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 al canım. Bravo! Alkışlar gelsin. Rəvanə, Zahar müəllimlə mən oxuya bildik yoxsa yox? Məncə mən oxuya bildim. Super, super cavab idi. Proqramımız öz axarı ilə davam edir. Hələ çox maraqlı, çox maraqlı hissələr sizi gözləyir. Kim? Hələ qonağımız da var, gəlir. Az qalıb çatıb elə buradadır. İndi onu qarşılayacaq. İndi isə bizim qonağımız Azərbaycanda və Azərbaycanımızdan kənarda çox sevilən, dəyərli bir insan. Təvazükar bir insan. Eldar Ələkbərov gəlir. Sən gəldin gəl işinlə, sevinç gətirdin mənə. Sən gəldin gəl işinlə, sevinç gətirdin mənə. Sözünlə, gülüşünlə, sevinç gətirdin mənə. Getdin bu nə gedişdiyar, sevincimi apardım. Qapını açaq, Eldar müəllimi qarşılayaq. Sadə insan, gözəl insan. Əziz bəy. Eldar müəllim, necəsiniz? Dostların sevimlisi. Təşəkkür edirəm, Coşqun əzizim. Mən sizlərə minnətdaram. Əziz müəllim, eşitdiyimə görə yaxşı səsi var, ha? Qəşən səsi var. Bu barədə danışacaq da. Əlbəttə danışacaq. Mütləq qulaq asacağım da səsinə yəqin ki. Biz siz gələnə qədər, biz bir mahnı da ifa eləmişik. İndi əlbəttə ki, səsinə qulaq asacaq. Nə gözəl, nə gözəl. Sizlər də salam bilirəm. Eviniz, eşiniz dəyərli olsun, hər zaman qonaqlı olsunlar. Ümumiyyəsə, Gəncə, mənim uşaqlığım burada keçib deyən əzizim. Mən Göy Yolan Samonda oxumuşam da. Mən 6-cı sinifdən sonra Gəncədə böyümüşəm, orta məktəbi də burada oxumuşam, sinif yoldaşlarıma da buradan salam deyirəm. Ümumiyyəsə, mənim bütün tarixim, talihim, o yaxşı günüm, pis günüm, duyğusal anlarım hamısı Gəncədə olub. Gəncə mənim üçün demək olar ki, ikinci Kıstafa Qazaxdır. Ona görə Gəncələri çox istəyirəm. Mən deyəndə ki, Eldar müəllim, siz gələcəksiniz Gəncədə, biz gedəcəyimiz məkanın indi el arasında deyirlər də konum. Konum göndərəcək, siz bizə gəlib çatacaq deyiz, mənə konum lazım deyil. Gəncənin hansı küçəsidirsə, sən mənə de, Gəncəni əlimin içi kimi tanıyıram. İnanın Allaha, gəldik, Yusuf bəyə buradan ünvan dedi, bir də gördük, Eldar müəllim gəldi. Eldar müəllim, 60-70% Gəncədə keçib. Yaddaşınız gözəldir. Amma indi Gəncə nə qədər dəyişib. Yo, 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 yo. Yəni yeni tikillər var, yeni ünvanlar var ki, insan onu bəlkə də yadından çıxara bilər. 13 yaşımda mən artıq Gəncədə Göygölan Sambolun üzvüydüm. Buradan Aybəniz Haşimovanı salamlayıram. Aybəniz Haşimovanın da 10 yaşı var idi. Biz ondan Gəncədə ilk duyet ortağım Aybəniz xanım olubdu. Bizim çox xatirələrimiz var. Mən Gəncəni nə tərə tanımaya bilərəm? 13 yaş. Bir de Şahnaz xanım. Bəli, bəli, Şahnaz xanım. Allah rəhmət eləsin, Rövşən Beşçətə fikirət verdi və bədii rəhbərimiz oydu. Şahnaz xanım nə yaxşı getmədi Bakıya? Getdi elə bir ki... Yo, elə Gəncə, yaxşı ki getmədi. Çünki Gəncəlilər Şahnaz xanımı çox istəyirdi. Tez-tez danışıram, buradan da salamlayıram. Elə biz də salamlayıram. Buradan çıxanda vaxtım olsa da görüşəcəm Şahnaz xanımla. Gəlin əyləşək, biz sizi çox yormayaq, hələ söhbətimiz davam edəcəyik. Eldar müəllim gəlibsə, Eldar müəllimi görmüşüksə, Eldar müəllimlə alacağımız, bəhrələnəcəyimiz o qədər şeylər var. Çeviri ve Altyazı M.K.
Rəvanə qızımın neçə yaşı var? Rəvanə qızımızın 15 yaşı var, hə? Gəlin, bir balaca yaxın əyləşə Eldar müəllim. Zəhmət deyilsə, hə, siz bizə doğru biraz yaxın əyləşin. 15 yaşı var Eldar müəllim. Maşallah, maşallah. Allah nəsib eləsin, bir qızımla tanış eləyim. Nə gözəl, nə gözəl, nə gözəl. Əla olar, e? Çünki mən, məsələn, qız balalarını çox istəyirəm. Oğlan qız fərqi yoxdur, amma fərqi ondadır ki, Allah təala qurban olduğum qız uşaqlarını biraz qeyri-adi yaradıb, ata üçün, ana üçün, nəm doğma üçün çox bağlıyam. Ona görə də Allah nəsib eləsin, qızımla tanış eləyəcəm, Allah qoysa. Bu, tək Allah nəsib eləsin, səsinə də qulaq asım. Mənim də, Zahur müəllim də, ümumiyyəsə sənətçilərin hamımızın borcumuzdur, efirlərin də qulaq asaq, dəstək olaq. Bəlkə mahnı yazdıraq. Eldar müəllim, niyə bu qədər sadəsiz? Çoşkura, valla mən o suala görə sənə dərin təşəkkürümü bildirirəm. Böyük Bəxtiyar Vahabzadə, Allah rəhmət eləsin, möhkəm dost idim Bəxtiyar müəllimlə. Tez-tez görüşürdüm, bütün sənət aləmi bilir. Nəsə bilmirəm, oxumağıma çox qulaq asırdı Bəxtiyar müəllim. 11 şiir deyir ki, var, deyir, Bəxtiyar şairli göz həvəsimdir, şiir üçün ürəyim əsim-əsimdir. Dünyadan köçəndə bez də bəsimdir, bəyin eylərəm, tülün eylərəm. Uşaqlıq dostum Cığatı Elisə qızı da deyir, gələndə bələkdir, gedəndə kəfən. Yəni, nə demək istəyirəm, qanqar altınmaq istəmirəm. Mən düzgün, dürüst bu həyatı dərk eləyirəm. Ona görə, mən nəinki bir dəqiqə, bir saniyə özümdən razı olsam, özümə nifrət eləyərəm. Tam səmimi deyirəm. Yəni, biz yaradanın qullarıyıq, ancaq böyüyümüz odur. Ondan sonra gələr valideynlərimiz. Mənim üçün ən böyük kapital, ən böyük mağaza, ən böyük, nə bilim, şan, şöhrət sadəlikdir. Düzgün sadəlikdir. Biri var efir xatirinə, biri də var sən belə doğulasan. Onun üçün mən Allahıma hər zaman şükür edirəm. Bir də valideynlərimə, ölənlərə Allah rəhmət eləsən, valideynlərim dünyasını dəyişib. Onların ruhu qarşısında baş əyirəm. Bir gün mənə tamaşaçılardan özür istəyirəm. Oğlum dedi ki, yol gəlirdik, bir nəsə bir pərəstişkarlarım vardı, görüşdük, söz dedilər. Mən də onlarla necə yəmsilər əftar elədim. Oğlum dedi, baba, çox sadəlik eləyirsən. Kimiz idik? Dedim, mən sənə bir söz deyim, adı Sənandı. Dedim, Sənan. Allah bütün bağlar. Dedim, Sənan, görürsən necə gözəl səslənir. Amma dedim, mən ola bilərdim, Normazdan çox pis adam olardım. Sən mənim oğlum olduğun üçün o sözü mənə deyə bilməzdin. Amma görürsən, nəyək sən də deyirsən. Görürsən, ondan böyük var, devlət yoxdur. Heç bilmirəm necə deyim, nə deyim. Mən saçmışam, inciyənsən, güsənsən. Bu gedişdən xəbərsizdir ürəyim. Elə bil ki, nəməm, mənəm, nəsənsən. Bu gedişdən xəbərsizdir ürəyim. Elə bil ki, nəməm, mənəm, nəsənsən. Sən dediyin, mən deyiləm, nədəndir? Ötərdir duyğusu da hissindən. Ürək yoxsa o bilmirəm, nədəndir? Ürək deyib ayıracaq bizi. Dənizlər adlayıb sərhədlər açdım. Bu gözəl dünyanı gəzdim, dolaşdım. Adına hər yerdə nəğmələr qoşdum, eşqinlə yaşadım sənin ay vətən. Adına hər yerdə nəğmələr qoşdum, eşqinlə yaşadım sənin ay vətən. Neyləyim, gen düşdüm, aralı düşdüm, qürbətdən çırpındım, yaralı düşdüm. Sovrulan yarpaq tək saralı düşdüm, ruhumla boy verdin, qalxdım ay vətən. Səni səcdəgahım bildim ay vətən, qol açdım qoynuna gəldim ay vətən. Sarıldım boynuna bir evlat kimi, könlümdən qubarı sildin ay vətən. Sarıldım boynuna bir evlat kimi, könlümdən qubarı sildin ay vətən. Bravo! Dənizlər adlayıb sərhədlər açdım, bu gözəl dünyanı gəzdim dolaşdım. Dənizlər adlayıb sərhədlər açdım,
adım senin ay vətən. Adına her yerde nəğmələr qoşdum. Eşkinlə yaşadım senin ay vətən. Kənardan deyirlər ki, sən də familiyan Ələkbərovadır. Bəli. Təsadüfə baxın siz. Bu da öz də nəsilim tayfam bilir, mən familiyamı çox sevirəm. Ona görə deyirəm, bu mənim əziz balamdır. Yəni, bu çox istəmək oradan gəldi. Ona görə dedi ki, qızımla tanış eləyəcəm. Bəs mən oradan anası deyəndə ki, bizim də familiyamız Ələkbərovadır. Ələkbərova familiyasında bir şirinlik var, bir duzluq var. Mənim familiyam Yusifovdur. Yəni, orada şirinlik yoxdur, Eldar müəllim. Var. Amma bizim familiya baxan da o qədər də yox. Onu qəşək dediniz. Mən bir xarş eləyə bilərəm mi? Mən bu qızım nə oxuya bilər bizim üçün? Nə oxuya bilərsən? Görə nəsə bəl, duyet şəkilində nəsə eləyə bilərik mi? Xat mahnılar da yaxşı oxuyur. İndi müəllim istəyirəm, deyirsiniz, Zahir müəllim. Bax, potensialı nədir, inşallah, bax, nə hiss edirsən ürəyində. Amma mən bərabər nəsə oxuyacaq, o heç. Amma mən Zahir müəllimlə, Eldar müəllim də istəyirəm ki, yəni bir nəsə oxusunlar, çünki məclislərdə çox olublar. Gəlin, biz elə keçid eləyək, burada gəncəyə gəlmişiksə, aproya mütləq getməliyik. Aprolabda müayinədən keçdik. Görək, vəziyyətimiz necədir, aprolaba gedirik, sonra təkrar ilə qaldığımız yerdən davam edəcəyik. Bizdən ayrılmayın. Hal-hazırda Gəncə şəhərində aprolab klinikasının önündəyik. Hər zaman proqramımızda çəkdiyimiz qəhrəmanı gətiririk, burada pulsuz müayinədən keçirtiririk. Təşəkkürlər, aprolab. Mənim əlməcəsiniz. Hoş gəlmişsiniz, laf yaxşı. Gəncəyə gələndə bu insanı... Görəndə ürəyimiz açılır. Aqsaqqalımızı görəndə ürəyimiz açılır. Elə isə birbaşa keçirik müayinəyə. İcazı verirsiniz də? Bəli, bəli, bəli. Həkim, vəziyyət necə idi? Vəziyyət yaxşı, əla. Yəni, çox sevindim. Yox, şükür Allah, hər şey qaydasındadır. Anasına da məsləhətlərimizi verdik. Əla, super. Təşəkkürlər, Məhərrəm məlim. Çox sağ olun, var olun. Siz də elə sağlamlığınızı aproya etibar eləyin. Getdik. Hara? Birazdan görəcəksiniz. Gəncə şəhərinə gələsən, xan bağına gəlməyəsən. Öz də bu havaların isindiyi bir dövrdə, yaz ayları dövründə. Bax, bu gördüyünüz hündür çinar ağacının altına əyləşmişik. Hava gözəl, qonaqlarımız gözəl, qəhrəmanımız onlardan da gözəl, düzdür? Hamıdan gözəl. Bayaqlar, Eldar müəllim, siz dediniz ki, Rəvanə bizim üçün bir mahnı səsləndirsin. Coşqun, əz qardaşım, dəyərli insan. Mənim əzizim, əvvəla təşəkkür edirəm ki, mən uşaqlığımda gəzdiyim 13 yaşımda, 14 yaşımda bu bağ Gəncədə bu bir dəyərli bir yerdir, xan bağı. Onun sizlərə təşəkkür edirəm ki, mən yenidən uşaqlığıma qaytardınız o xatirələrə. Və tək sənin yoxu, mənim də arzumdur. İnanıram ki, bu milyonlarla bizi tamaşaçılar izləyir. Onların da arzusudur ki, Rəvanə qızımız bizim üçün gözəl bir mahnı ifa etsin. Təbii ki, müəllimi də buradadır, Zahir müəllim, gözəl müğənnimiz. Böyük məmuniyyətlə sevə-sevə dinləyərdim. Nə oxumaq istəyirsən? Qara qaşlım, qara gözlüm. Onu oxumaq istəyirsən? Bəli. Bax, biz də, bəli, alqışlayaq, alqışlayaq. Zəif gəldi alqışlar, belə alqışlar olar. Elə isə biz və tamaşaçılar səbirsizliklə səndən o gözəl ifanı gözləyirik. Qara qaşlım, qara gözlüm, ürəyim qan elədi,
Salam eşkin oduna sonra perişan elədi. Qara qaşlım, qara gözlüm, ürəyim qan elədi. Salam eşkin oduna sonra perişan elədi. Yoxdur neçə vaxtdır, nə qərarım, nə güzarım. Getmiş məni yad eləmək, sevgili yarıyım. Yoxdur neçə vaxtdır, nə qərarım, nə güzarım. Getmiş məni yad eləməmi, sevgili yarım. Mən onun yollarını gör nə qədər gözləmişəm. O mənim qəlbimə dəşmiş, mən onu bilməmişəm. Yatmayıb sübhə qədər fikri xəyal eyləmişəm. Axı mən sevdiyimi nazlayara söyləmişəm. Qara qaşlım, qara gözlüm, ürəyim qan elədi. Salım eşkin oduna sonra perişan elədi. Qara gözlüm, qara qaşlım, ürəyim qan elədi. Salım eşkin oduna sonra perişan elədi. Hörmət tamaşaçılar, bir duyetimiz olacaq inşallah kızımla. Allah qoysa. Wow, bir ilk, bir ilk. Yaxşı ki varsan proqramında bir ilk yaşandı. Çünki Eldar müəllim söz verdi ki, mən qızımızla bərabər bir duet oxuyacağam. Eldar Əvənə xanım, mənim ayağım sayalıdır ha biləsən. Gündə partladacaq o duet. Təşəkkürümüz olacaq baş sponsorumuz Afro Klinikasına. Gəncədə, Gəncə filialı, bir də Bakı filialı fəaliyyət göstərir. Bu yaxınlarda Afro Hospitalda elə xalqımızın istifadəsinə veriləcək. Təşəkkürlər Afro. Və növbəti təşəkkürümüz olacaq Xaçmaz rayonu Qusarçay kəndində yerləşən Kristal Ticaret Mərkəzi. Kristal Ticaret Mərkəzinə gedirsiniz, istəyirsiniz Bakıdan gedin, istəyirsiniz ətraf bölgələrdən gedin, hər şey münasib qiymətə. Nə də istəsəniz orada var. Təşəkkürlər. Kristal. Və zövqli insanların və məşhur insanların seçimi olan Societa Baku Biləcəri qəsəbəsində yerləşir. Gedin, münasib qiymətə əsas odur. Türkiyə brendin, alın, geyinin, elə zövqli, görsəni. Təşəkkürlər, Societa Baku. Eldar müəllim, bax siz gəlmişsiniz, sizi milyonlarla bizim xalqımız sevir. Amma bir də istəyirik ki, elə zar qardaşımızla bərabər bizim üçün nə isə səsləndirəsiz? Zahir müəllim nə məsləhət görür? Bilmirəm. Mən onu vurğulamaq istəyirəm ki, mən həmişə Eldar müəllimə qulaq asmışam. Onun həm sənətinə, həm şəxsiyyətinə çox böyük hörmət bəsləmişəm hər zaman. Çünki o qədər dəyərli bir insandır. Həqiqətən mən Eldar müəllimi görəndə elə bilirəm ki, öz yaxın doğma əmmi dayımı görmüşəm. O dərəcədə mən sizi çox istəyirəm. Bir neçə dəfə el şənliyində də olmuşuq. Bayaq Eldar müəllim də vurğuladı. İndi də istəyirəm ki, bəli, bir mahnıdan bir qısa bir fraqment olacaq. Eldar müəllimin mahnısı. Bravo! Qəşəng. Mən də bilmirəm hansı mahnı olacaq. Çox sevirəm o mahnını həqiqətən. Sevmirdim ki, qəlbimdə qəm. Qəlbimdə qəm, gözümdə yaş. Gözümdə yaş olasan ey yar. Sevmirdim ki, qəlbimdə qəm, qəlbimdə qəm, gözümdə yaş, gözümdə yaş olasan ey yar. Sevmirdim ki, səni mən yar. Mənə sirdaş olarsan yan. Sevmirdim ki qəlbimde qəm, qəlbimde qəm, qəlbimde qəm, gözümdə yay. Gözümdə yaş olasan ey yar. Sevmirdim ki qəlbimdə qəm, qəlbimdə qəm, gözümdə yaş. Gözümdə yaş olasan ey yar. Sağ ol, sağ ol. Bravo.
Teşekkürler. Ben arzulamıram ki sevenlerin gözünde yaş olsun. Hiç kimin gözünde yaş olmasın. Bəli, güzel bir ifadı. Ve biz yavaş yavaş gelip çatırıq programımızın sonuna doğru. Program necə gəldi, necə keçdi, bu bir saat necə keçdisə inanın Allaha, elə mən də ümid edirəm ki, bizi ekran qarşısında əyləşən tamaşaçılar da bilmədi necə gəldi keçdi. Sonunda bir söz demək olmaz. Əsas, əlbəttə deyəcək, əsas odur ki, çox maraqlı keçdi. Buyur. Sonunda Coşkun mənim əzizim, dəyərli müğənnimiz, dəyərli mənim dostum, qardaşım, bütün kollektivimizə can sağlığı arzu edirəm və fürsətdən istifadə edib, bütün gəncəlləri salamlayıram. Gəncəllər mənim döyünən ürəyim, görən gözümdür. Həyatım Gəncədə keçdi və Gəncədə mənə Şahnaz Haşimova və Fikrət Verdiyev. Allah Şahnaz xanıma can sağlığı versin, Fikrət müəllimə rəhmət eləsin. Onlar bir də xalq gəncəllər mənə Eldar demirdilər, Bülbül deyə çağırırlar məni. Bütün gəncəllər bilir. Mən hər birinizə salamlayıram. Və sizə dərin təşəkkür edirəm ki, bugün məni Rəvanə qızımla tanış elədin, onun dəyərli ailəsindən tanış elədin. Çünki qızımızın üzündə olan o gözəllik, gözlərində olan gözəllik, o hər dəqiqə olmur. Tamaşaçılar yəqin görür. Mən öz nəvəm kimi sevdim, qızım kimi sevdim, öz balam kimi sevdim. Təşəkkür edirəm ki, bugün buradasınız, Rəvanə qızımın yanındasınız, var olasınız. Allah sizin var eləsin, Allah sizdən razı olsun. Zavr, nə isə demək istəyirdin? Mən də bir daha sizə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm bu çəkdiyiniz əziyyətə görə. Eldar müəllim, sizə çox sağ olun deyirəm. Sağ olun, əzizim. Allah sizi böyüklükdən əsir eləməsin. Hayatım her adımı sınav imtihan, sevgiyle yananım bütün bu cihan. Bəxtin üzüne gülsün ay kızım her an, kızım sen her zaman xoşbəxt olasan. Kızım sen her zaman xoşbəxt olasan. Çok sağ olun, var olun. Mən anası atası buradadır. Anasına atasına təşəkkürümü bildirirəm. Allah sizdən razı olsun, Allah sizi var eləsin. Bu cür gözəl övlad böyütmüşsünüz. Biz də gəldik, onu çəkdik. Düzdür? Çox sağ ol deyirəm hamınıza. Təşəkkür edirəm gəldiyiniz üçün, Rəvanəni yanında olduğunuz üçün. Bugünkü gün üçün Rəvanə çox, özünü çox böyük bir şanslı. Rəvanə şanslıdır. Niyə şanslıdır? Biz də şanslıyıq. Biz Rəvanəni tanıdıq, Rəvanə də bizi tanıdı. Sizi tanıdı. Özdür Rəvanə. Özümü bəyənmiş kimi danışdım, neyse. Yusif. Təşəkkür edirəm mən də sizə. Çox sağ olun, var olun. Gəldiniz, çəkdiniz. Allah canınızı sağ eləsin. Eldar müəllim, çox sağ olun. Əziyyət çəkdiniz, siz də gəldiniz. Zahir müəllim, çox sağ olun. Minnətdaram hamınıza. Allah hamınızın canınızı sağ eləsin. Bugün mənim balamı, Rəvanəni. Bax, belə sevindirdiniz. Allah da sizləri sevindirsin. Çox sağ olun, var olun. Çox sağ olun, siz sağ olun. Rəvanə, bax bizi tamaşaçılar izləyir, milyonlarla Azərbaycan xalqı izləyir. Sən nə demək istəyərsən? Yaxşı ki varsan proqramına. Təşəkkür edirəm, minnətdaram sizə. Biz də sənə təşəkkür edirik. Bax, gör nə gözəl insansan, gör nə gözəl qəlbli insansan ki, Eldar müəllim gəldi və dedi ki, mən Rəvanə ilə duet oxuyacam. Səni artıq bütün Azərbaycan tanıdı. Şanslı insansan. Səni bütün dünyada yaşayan azərbaycanlılar tanıdı. Şanslı insansan. Eldar müəllimlə duet oxuyacaqsan. Düzdür? Şanslı insansan. Belə valideynlərim var. Şanslı insansan ki, Zaur kimi müəllimim var. Mən də sonda bizi izləyən tamaşaçılarımıza öz təşəkkürümü bildirirəm. Eldar müəllim, sizə təşəkkürümü bildirirəm. Zaur müəllim, sizə, valideynlərə təşəkkürümü bildirmək istəyirəm. Yaxşı ki, varsınız. Yaxşı ki, bizimlə oldunuz. Elə yaxşı ki, sizlər də varsınız. Bizimlə bu bir saat oldunuz. Gələn həftə eyni saatda görüşmə ümidi ilə yaxşı ki, varsınız. Yaxşı ki, varsınız. Var olun, var olun. Hər zaman var olun, hər zaman var olun.